Ağlayaraq gözyaşı tökən ata bir aydır ki qızını axtarır. Sabirabad rayon Qaragünöy kənd sakini Əmrah Mustafayevin sözlərinə görə, qızı 18 yaşlı Zülfiyə Hüseynzadə ayın birində itkin düşüb. Sahədə işləyirdik, sahədən gəldim evə ki, qızım yoxdur. Yəni ailədə gəldi, yoldaşım dedi ki, qız evdə yoxdur. Mən sahədə taxılıb işləyirdim. Dedim, onlar da indi qızdır, kiməsə qoşulub qaçıb, 2-3 gün gözləyər, xəbər çıxar. 3 gündən sonra saat 8-in yarısında, bir xəbər çıxmadı bu üçün. 102 xidmətə müraciət etdim ki, mənim evdən uşağım yoxdur. Rayon polis şöbəsində qızın atasının izahatı alınıb və Zülfiyənin axtarışına başlanıb. Bir neçə gün sonra 18 yaşlı qız tapılıb. Getdim şöbəyə, qızımın vidinə, onun formasına baxdım, dedim, xahiş edirəm, bunu həkim komissiyasına keçirdim, evladımı getirim, aparım. Orada dedilər, qoyun qalsın, sabah gələr. Sabah üçün getdik polis bölməsinə, dedilər, qız buradan qaçıb, qız yoxdur. Əmrah Mustafayev deyir ki, qızı evdən getdikdən sonra onun psixoloji problemləri yaranıb. O iddia edir ki, qızına psixotrop tərkibli dərman verilib. Bu səbəbdən də onu kim qaçırdığı və hara apardığı barədə heç bir məlumat vermir. Əmrah Mustafayev iddia edir ki, onun qızını qonşuluqda yaşayan bir kişi ilə qadın qaçırıb. Bu barədə polisə də məlumat verib. Amma qız polisə ifadəsində bunu təsdiq etmədiyi üçün həmin şəxslər istintaqa cəlb edilməyiblər. Həmin hadisədən sonra Əmrah Mustafayev qızını Şirvan şəhərində bir avtobus dayanacağından tapıb evə gətirsə də, Zülfiyə Hüseynzadə yenə də qaçıb. İndi gözü yaşlı ata yaşadığı Sabirabad və ətraf rayonlarda qızını axtarır. Onu hansısa qruplaşmaya və yaxud da pis yola salmaq istəyən şəxslərin isə istintaqa cəlb edilməsini tələb edir.